ərazi bütövlüyümüzü təmin etməyə hazırıq. Ay, özünüzü təqdim edin. Mən adım Arıqov Xaqani İsmonovluyam. Arıqov? Gəncə, bəli. Gəncə xüsusi təyinatlı milis dəstəsinin iç komandiri. Onun üçün belə. Отряд милиции особого назначения. Biz ona, o əx dedi ki, biz heç nəyimiz orada qoymamışıq. Mən bir balaca bir epizod söyləmək istəyirəm ki, nəyimiz, hatta biz balaca bir şey orada qalmaq üçün özümüzə əsir bilim ki, Qarabulaq əməliyyatında burada olanların hamısı bilirlər, biz getmişik. Orada saat 9-da girilib, əməliyyat nəticəsində mühasirə düşmüşük və axşam saat 10-da mühasirədən çıxılıb. Çıxılandan sonra bilinib ki, bizim orada bir dənə patrunkamız, bir dənə də papağımız qalıb. Bir Allah şahid ki, bir patrunkadan, bir dənə papaqdan ötəri, bir də kəndə qayıtmışıq, onları çıxardıb gəlmişik. Özümüzə buna əsirlik bilmişik ki, sonra deyərlər ki, amonun papağı və patrunkası burada qalıb. Qoyub qaçdılar. Qoyublar, qaçdılar. Allah ölənlərə rəhmət eləsin, qalanlərə sansın. Ufaq deyirsən, qalın orada insanlar bilirlər. Əməliyyat sorduğumuzdan təxmin edirik. Biz özü deyirik. 33 kəndin alınmasında iştirak eləmişik. 33 kəndin. Ümumi xüsusi təyinatlı listəsi. Bugünkü günü də o həmin 33 kənd Azərbaycan ərazisindədir. Azərbaycan ərazisində də qorunur.